Dövləti dövlət kimi idarə edə bilməyənlər dəlləkliyi iqtisadiyyatın üzərində eləyirlər, bütün digər sahələrdə də eksperimentlər aparırlar. Əminliklə deyə bilərsiniz ki, İlham Əliyev ölkə iqtisadiyyatının üzərində heç eksperimentlər də aparmır. Bu sahədə onun konkret hədəfləri var, buna uyğun da tapşırıqlar verir və işlər gördürür. Hədəf də bundan ibarətdir ki, nəyin bahasına olursa olsun öz şirkətlərini genişləndirmək. Bu iddia ilə də Azərbaycanda azad bazar iqtisadiyyatını məhv edib qoyub böyrü üstə, bu iqtisadiyyat qırğını isə onun öz biznesində inkişafına əngəl olur. O isə başa düşmür ki, rəqabətsiz mühitdə yalnız və yalnız kolxoz yarada bilər, azad bazar iqtisadiyyatı yarada bilməz. İşin əlifbası budur və o bu əlifbanı tərsinə oxumaqla özünə hədəf düzəldib. Dövlət idarəçiliyində isə İlham Əliyevin hədəfi yoxdur, ya təsadüflərə bağlıdır, ya da eksperimentlərə. Eksperimentlərdən birini güc nazirlərinin yerdəyişməsində parlaq şəkildə nümayiş etdirdi. Adam 2019-cu ilin yanvar ayının 14-də bir nazirliyi ləğv edib yerində Dövlət agentliyi açıq yoxsa qapalı səhmdar cəmiyyəti yaradıb, iyun ayının 20-sində də əvvəlki sərəncamını ləğv edib, ləğv etdiyi sərəncamı diriltmədən ləğv etdiyi nazirliyə yeni bir nazir təyin edir. Sonra da deyirlər ki, guya həmin nazirlik ləğv edilməyibmiş, sadəcə fərmanda göstərilmiş ki, filan qədər müddətdə yeni agentlik yaradılsın, yeni agentlik isə fərmanda göstərilən həmin o filan qədər, yəni 5 ay müddətində yaradılıb qurtarmayınmış. Yaxşı, bəs indi güc nazirlərinin yerini dəyişmək zərurəti ortaya çıxmasaydı, İlham Əliyev həmin o sərəncamı ki, 5 ay müddətində Azərsilah qapalı səhmdar cəmiyyəti idi ya açıq səhmdar cəmiyyəti idi, nə idi onun yaradılıb başa çatdırılmadığını necə izah edəcəkdi? İzah etməyəcəkdilər və heç kimin deyə adına düşməyəcəkdi ki, belə bir nazirliyə bənzər qurumun yaradılması haqqında prezident fərmanı var, amma böyrü üstə qalıb. Həm də elə bir nəhəng dövlət qurumu ki, onun büdcəsi, illik dövriyyəsi bir neçə başqa nazirlikdən artıq olmalıdır hesabla, çünki söhbət silah alverindən gedir. Bu eksperimentdir. Sabunçu vağzalının açılışı kimi bir eksperimentdir ya da biraz ondan fərqlidir. Sabunçu vağzalı söhbəti elə belə birdən yadıma düşdü ki, İlham Əliyev gedib orada açılış eləyib. O vağzalın həndəvəri ticarət obyektləri ilə doludur, elə vağzalın özü də vağzaldan daha çox univermaq kimi işlədiləcək. Bu univermaq vağzalın daha effektiv işləməsi üçün sizcə nə edəcəklər? Məsələn, mənim ağlıma gəlir ki, bir müddət sonra bu yaxın, çox yaxın ya da qismən yaxın müddət ola bilər, həmin çevrədəki bazarlara yanğın düşə bilər. Tam təsadüfən, necə ki, əvvəlcə diqlası yandırıb, sonra da onun həndəvərindəki ticarət sırasını yandırıblar. Sabunçu vağzalının böyrü başı da yavaş-yavaş yana bilər. Axı, vağzal univermaq İlham Əliyevin biznes planları daxilindədir. O biri ticarət obyektləri isə həmin planın daxilində deyil. Onları köçürmək üçün filan qədər xərc çəkmək, kompensasiya vermək, yeni bazar yaratmaq lazımdır. Yanğın isə belə məsələdir ki, od vurursan, təcrübədə artıq təsdiq edildiyi kimi icra başçısı oradakı sahibkarları toplayıb deyir ki, qorxmayın, sizə dövlət dəstək olacaq, sonra da həmin sözü unudub, dövləti də işin içindən qırağa çəkirlər. Sabunçu vağzalı da univermaq kimi fəaliyyətini baba düzüb qoşacaq. Bunlar hələ balaca univermaqlardır, böyük-böyük univermaqlar da var ki, onları biz çox zaman görmürük, görə bilmirik, amma sədasını eşidirik. Məsələn, bu həftə yayılan xəbərlərin birində olduğu kimi, Azərbaycanın Azmont Investment şirkəti Montenegro'da Portonevi Resort Montenegro çox məqsədli kurortun inşası layihəsinə 900 milyon avrodan artıq vəsait yatıracaq xəbəri kimi. Bunu əlbəttə Azərbaycanın deyil, Montenegro'nun baş naziri Duşko Markoviç deyib. Cənab Markoviç Bakıda hansısa jurnalistləri tapıb və iki daşın arasında onlara Azərbaycandan yatırılan bu nəhəng investisiya haqqında sevincək xəbər verib. Bəlkə də elə bilib ki, bununla minnətdarlığını ifadə eləmiş olur Azərbaycan xalqına. Hərçənd elə Montenegro'da Avropa xəritəsinin korrupsiyada ad çıxarmış babat nöqtələrindən biridir, amma pul da puldur axı. Açığı, mənim diqqətimi çəkən bir başqa fakt və ya fakta bənzər detal oldu bu söhbətdə. Rəsmi qəzetlərdə və buna bənzər başqa mənbələrdə yazılır ki, bu Azmont Investment adlı şirkət Azərbaycana aiddir.
Azimont Investment şirkətinin saytında isə yazılır ki, bu bir Montenegro şirkətidir. Daha doğrusu, saytda bir Azərbaycan şirkətinin olduğu barədə ufak bir məlumata da rast gəlməzsiniz. Eyham da yoxdur. Əksinə, səxavətlə yazılır ki, Azimont Montenegro'da bir şirkətdir ki, Montenegro hökuməti ilə əl-ələ birib işləyir və s. Elə bu xəbərin də davamı kimi Montenegro'nun baş naziri Markoviç xüsusi minnətdarlıqla xatırladıb ki, bəs bu şirkətin yatırdığı investisiya Montenegro'da ən böyük sərmayədir. Biz də əlavə eləyək ki, Azimont adı ilə yatırılan Azərbaycan sərmayəsi əvvəlcə 650 milyon dollar nəzərdə tutulmuş, sonra işin gedişində iştah və tamah böyüyüb, planlar yekəlib və bu sərmayəni 900 milyon avrodan da biraz yuxarı dartıblar. Əvvəllərdə xəbər verildiyi kimi Portonovi Resort Montenegro çox məqsədli kurortun birinci mərhələsi, Portonovi Village və Marine Residence apartamentlərin istifadəyə verilməsi bu ilə nəzərdə tutulur. Portonovi kurortu 50-dən artıq lüks villa və 200-dən çox mənzilin yerləşdiyi 26 hektar ərazini əhatə edir. Kurortda mənzilin 1 kvadrat metrinin orta qiyməti təxminən 8000 avro, minimal qiyməti isə 6000 avro təşkil edəcək. Bazar olsun, amma axı Azərbaycan xalqının haqqı var bilsin. Montenegro'da 1 milyard dollardan yuxarı sərmayə qoyan bu şirkət kimindir? Oraya apardığı sərmayə dövlət vəsaitidirmi, yoxsa hansısa bizə bəlli olmayan sahibkarın intellektinin təri ilə qazandığı puldur? Elə buna görə də, yəni bu məlumatlar bəlli olmadığına görə də deyirlər ki, bu şirkət də İlham Əliyevin özünündür, oraya qaçırılan pullar da dövlətin pullarıdır. Bir də bu Azmonstur şirkətinin ki, rəsmi adı Azmonddur, Azərbaycana da deyil, birbaşa İlham Əliyevə dəxlinin olduğunu göstərən bir detal adamın diqqətini çəkir ki, o da şirkətin icraçı direktoru ilə bağlıdır. Demək, Montenegro'ya pul dağıdan bu şirkətin icraçı direktoru Rəşad Rəsullu, həm də Paşayevlərin Montenegro tərəflərdəki bank quruluşlarından olan Nova Bankın idarə heyətinin üzvüdür. Yenə də eyni klanın oralarda yaratdığı Atay İnsurans Sığorta Şirkətinin Direktorlar Şurasının üzvüdür. Qeyd edildiyi kimi, karyerasına Azərbaycanda Mərkəzi Bankda başlayıb, sonra da hansısa keyfiyyətlərini görüb, Bala Heydərin adına asdıqları Ata Holding-ə katibliyin rəhbəri qoyublar. 2012-ci ildən 2017-ci ilə qədər Ata Holding-də baş direktorun müavini işləyib. Maraqlıdır ki, eyni zamanda da, yəni 2013-cü ildən 2018-ci ilə qədər Bank VTB Azərbaycanda müşahidə şurasının üzvü olub, 2006-2012-ci illərdə Azərbaycan-Türkiyə İş Adamları Birliyinin baş katibi vəzifəsində təmsil olunub. 2015-2018-ci illərdə isə Çernogoriya üzrə İnvestisiyalar Şurasının üzvü də olmağa imkan tapıb. Baxın, bu Çernogoriyada elə Montenegro kimi Avropanın korrupsiya kör bağırsağı kimi tanınan ölkələrdən biridir və demək, cənab Rəşad Rəsullu, İlham Əliyevin çirkli pullar üzrə ixtisaslaşdırılmış menecerlərindən biridir. 2016-cı ildən haqqında danışdığım Azimont Investment layihəsinin icraçı direktoru keyfiyyətində həmin şübhəli investisiyaları da idarədir. Sadəlöv yanaşma bəlkə də təəccübü heyrəti bir kənara tullamalıdır. Axı burada nə var ki, hər halda qoylap olsun sərmayəsini, kapitalını o qədər də açıqlamayan Azərbaycan şirkəti gedib Avropada biznes genişləndirir və burada nə ola bilər ki? Prinsipcə, Lap Paşa Holding-in və onun törəmə doğma çox saylı şirkətlərinin də maliyyə mənbələri, biznes layihələri onsuz da şəffaf deyil. Amma Montenegro'dakı 1 milyard dolları haqlayan investisiyanın qəribəliyi də budur ki, bu layihənin siftəsini Azərbaycan dövləti başlayıb. Bəli, Azərbaycan dövləti neft şirkəti olan Sokarın simasında neft pulları ilə itəliyib Montenegro'ya ki, get orada kurort dik, üstündən balaca bir zaman keçəndən sonra bəlli olur ki, Sokar oraya yatırdığı dövlət vəsaitlərini də hansısa özəl şirkətə təhvil verərək prosesdən uzaqlaşıb. Məhz təhvil verib, çünki Sokaran Montenegro'ya daşıdığı pulları və biznes payını hansı şirkətə, hansı şərtlərlə satdığı barədə heç bir məlumat aşkar deyil. Ümumiyyətlə isə Montenegro kimi balaca, Avropanın kör bağırsağı yerində yerləşən dövlətlər çirkli pulların yulub
Avropaya yatırılması üçün aralıq mərhələr rolunu oynayırlar. Dediyim kimi bu sabunçu vağzalı deyil ki, nəsə qaraldı pəndəvərini də D-class kimi yandırasan, sonra da yerində özün üçün ticarət butikləri qoyasan. Bunlar daha böyük söhbətlərdir. Bu böyük söhbətlərdən birini də qulaq günahkarı olaraq eşitdim ki, hələ 2009-cu ildə İlham Əliyev Moskvada ya neft fondunun pulu ilə ya da başqa mənbələrdən oğurladığı vəsaitlərlə böyük bir ərazini satın alıb, orada Metropolis adlı nəhəng biznes mərkəzi tikib. Çox böyükdür, əzəmətli və heyvərə bir yerdir. Azərbaycan xalqının da gözündən uzaq, könlündən də iraq bir yerdədir. Heç azərbaycanlılar da bilmirlər İlham Əliyevin Rusiya paytaxtında neçə belə obyekti var.